Salam millet, necəsiz? İndi məmurlar, məmur övladları başlayıb, əvvəl məmurlar xalqı təhqir edirdi, indi də məmur övladları başlayıb xalqı təhqir eləməyə. İndi, deməli, dünən o xalqa suka deyən, bugün isə oğlan, nə bilim, göyə həbs olunmuşdu. Bugün isə o bütün günü Hacı Şeytan Şükürün qucağında xalq qarşısında alan Brilliant Dadaşova, faşə Brilliant Dadaşovanın o biz oğlu var, bir dana biz cədəsi var. İndi də o xalqı təhqir eləyibdi. Nə vaxta kim buna susacaq, ay millət? Elə qoyağın elə bir-birimiz öz aramızda, o ictimai qanaq dediyimiz yalnız öz aramızda bir-birimizi qıraq. Toyda musiqi, zakazımızı kəsirib bir-birimizi baltalayırıq. Anamıza, bacımıza sataşanda basıb gözünü çıxardırıq. Amma xalqı təhqir eləyirlər, çıxırlar xalqı təhqir eləyirlər. Deyirsiniz, yox. İndi nə deyirsiniz buna, ay millət? İlham Əliyev yalandan gördü. Bundan zövq alırsınız siz. Ay millət. İlham Əliyev sizi doldurub 45 dərəcə istidə evə. Heç bir şey olmayanmaya. İndi də xalqı inandırmaq üçün mirfaşə variantından istifadə edir. Əvvəl Bəhrəm Bağırzadən atdı ortaya. Bu tanınmış adamdır. Xalq buna inanacaq. Sonra Bəhrəmin səs yazısını mən ortaya qoydum. Gördülər ki, yalandır. İndi də mirfaşəni deyiblər koronavirusla tutulub. İlham Əliyev hakimiyyətdə qalmaq üçün bəş-bəş koronavirusdan yapışıbdır. Xalqı da doldurub evə. Bugün Avropada artıq sərhədlər açılıbdır. Gözünüz aydın. İnsanlar əvvəlki qaydada yaşayır. İş yerləri, restoranlar, barlar, kafelər hamısı açıq vəziyyətdədir. Buradan yeri gəlmişsən, bir nüansa toxunmaq istəyirəm. Hansı ki, bəzi dindarlar mənim basıb gözümü çıxartmağa çalışırlar. Həmin insanlara sual verirəm mən. Molları açdırdılar, ticarət mərkəzini açdırdılar. Amma məscidləri hələ də açdırmadılar. Niyə buna etiraz eləmişsiniz? Bugün koronavirustan ölənləri Allahsız, Quransız aparıb tökürlər bir quyun dibinə. Axı biz müsəlman ölkəsiyik. Buna niyə susuruq biz, hə? Ay dindarlar, sizlərə səslənirəm. Məscidlər hələ də bağlıdır. Allah üçün biz ibadət eləyə bilmirik. Amma mollar, ticarət mərkəzləri, bax indi istirahət mərkəzləri görürsünüz necə asılıbdır. Leyla Əliyeva orada, Petuq İlhamın oğlu gedir orada özü üçün parti təşkil eləyir. Deyirəm, bəlkə millət olaraq özümüzə bir hörmət eləyin də, ay millət. Nədir bu? Biz hara gedirik bu gedişdən? Niyə belə eləyirik biz? Niyə xalq olaraq birləşmirik? Niyə cəmiyyət olaraq bir ictimai qınaq yaratmırıq? Bu şərəfsiz hakimiyyəti biz vızqırd eləmirik. Nə vaxta ki, bizə elə hər şeydə elə biz deyəcəyik, blogerlər deyib, blogerlər özü eşidəcək. Nə vaxta kimi kənardan bir seyirci kimi oturub baxacaq? Xalqı təhqir edirlər açıq sürətdə, məmuru təhqir edir, məmur övladı təhqir edir, prezidenti təhqir edir, xalqa egoist deyir. Amma öz qızı gedib orada, fahişə qızı gedib orada parti təşkil edir. Özümüzə dəyər verəyin yoxsa yox. İndi də Mehriban Əliyeva xalqı, deməli, əsgərlərimizi qıracaq. Özü hakimiyyətə gəlmək üçün artıq bütün zirehli texnikanı doldurublar cəfə bölgəsinə. Müharibə, gizli müharibə başlayacaq. Daha doğrusu, süni müharibə başlayacaq. Mehribanı hakimiyyətə gətirmək üçün. Və bu müharibədə də qırılan o kasıbın balaları olacaq. Narahat olmayın. Ən xırda məmur balası isə o döyüşə getməyəcək. Yenə qırılan, bax, bu kasıbın balası olacaqdır. Oyan, ay millət, bəsdir daha yatdıq. Xalqı, vətənimizi xilas eləməyin zamanında, ay millət. Ölkə əldən gedir. Ölkə əldən gedir.